Bəli, bu gün yanvar ayının 9-udur və biz Şəhidlər Xiyabanındayıq. Gördüyünüz kimi sabah yanvar ayının 20-sində Azərbaycan xalqı 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə ölkədə baş verən qətliamın 27-ci il dönümünü qeyd etməyə hazırlaşır. Baxmayaraq ki, bu gün yanvar ayının 19-udur, amma artıq insanlar bir neçə gündür ki, Şəhidlər Xiyabanını ziyarət etməyə gəlirlər. 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə saat 23:30-da Bakı şəhərinə keçmiş Sovet İttifaqının qoşun hissələri fövqəladə vəziyyət elan edilmədən yeridilmiş, dinc əhaliyə divan tutulmuş, yüzlərlə insan qətlə yetirilmiş, yaralanmış, itkin düşmüşdü. Sovet ordusunun xüsusi təyinatlı dəstələrin və daxili qoşunların iri kontingentinin Bakını zəbt etməsi xüsusi qəddarlıq və misli görünməmiş vəhşiliklərlə müşahidə edildi. Fövqəladə vəziyyətin tətbiqi əhaliyə elan olunana dək hərbi qulluqçular 82 nəfəri amansızcasına qətlə yetirmiş, 20 nəfəri ölümcül yaralanmışdılar. Fövqəladə vəziyyət elan edildikdən sonra isə yanvarın 20-sində və sonrakı günlərdə Bakı şəhərində 21 nəfər öldürülmüşdü. Fövqəladə vəziyyətin elan olunmadığı rayonlarda yanvarın 25-sində Neftçalada və yanvarın 26-sı Lənkəranda daha 8 nəfər qətlə yetirildi. Beləliklə, qoşunların qanunsuz yeridilməsi nəticəsində Bakıda və Azərbaycan rayonlarında 146 nəfər öldürüldü, 744 nəfər yaralandı, 841 nəfər qanunsuz həbs olundu. Hərbi qulluqçular tərəfindən 200 ev və mənzil, 80 avtomaşın, o cümlədən təcili yardım maşınları, yandırıcı güllələrin törətdiyi yanğın nəticəsində dövlət əmlakı və şəxsi əmlaklar məhv edildi. Həlak olanların arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və milis nəfərləri oldu. SSR Konstitusiyası, Azərbaycan SSR Konstitusiyasının kobudcasına pozulmuş, Azərbaycan Respublikasının suveren hüquqları tapdalanmışdı. Qabaqcadan düşünülmüş, hazırlanmış bu təcavüzkarlıq aksiya Azərbaycan xalqının demokratiya və milli azadlıq uğrunda mübarizəsini boğmaq, xalqı təhqir edərək ona mənəvi zərbə vurmaq məqsədi daşımışdı. 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə və ondan sonrakı günlərində canından və qanından keçən bütün şəhidlər əslində həmin günün qəhrəmanına çevirdilər. Xalq öz şəhidlərini böyük sükut və sakitlik içində adət ənənələrinə uyğun şəkildə yola saldı. Onların hər birinin həyat hekayələri insanların göz yaşlarına səbəb oldu. Amma bir cütlük var idi ki, onların cavan, nakam həyatları bütün insanları özlərinə çıxardı. Onların həyat hekayələri hər kəsin göz yaşlarına səbəb oldu. Onlar İlham və Fərizə cütlüyü idi. Qəhrəmanlıqları ilə yanaşı, sevgi uğrunda mübarizələri ilə də İlham və Fərizə cütlüyü Azərbaycan xalqının qəlbində əbədi taxt qurdu. İlhamın qardaşı İlham müəllim deyir ki, nəinki hər ilin yanvar ayında, hər ay tez-tez Şəhidlər Xiyabanını ziyarət edir. Bura onun bütün ailə üzvlərinə evləri qədər əzizdir. Deyir, nədən isə hər ilin bugünü hava biraz soyuq, biraz yağışlı, biraz da bulutlu olur. Sanki təbiət də bugün onları ayırır. Barikadalar qurulmuşdu ki, ordu şəhərə girməsin. Bu hadisələrin içində mənim qardaşım İlham da var idi. Və bütün Azərbaycan vətəndaşı kimi İlham da bu şeylərə etiraz əlaməti olaraq həmin o barikadalara çıxmışdı. Gecə saat 12-də ordu şəhərə yeridildi və dinc əhaliyə atəş açmağa başladılar. İlham da o həmin indiki 11-ci Qızıl Ordu deyilən yerdə, keçmişdə adlanan o Qızıl Ordu yerində tanklarla üz-üzə gəlirlər və orada İlham hərbi xidmətdə olduğuna görə atılan güllələrin növlərini bilirdi deyə görüb həqiqi güllələrlə atırlar. Əllərini qaldıraraq yuxarı tankın qabağına çıxır və orada uca səslə qışqıraraq deyir ki, güllə atmayın, insanlar silahsızdır və İlhamı da orada tankdan atılan atəşlə vururlar. İlham və Fərzənin toy günü bugün ölkəmizdə sevgililər günü kimi qeyd edilir. Bununla da fəxr edən İlham müəllim deyir ki, gün gələcək torpaqlarımız işğaldan azad olunacaq. O gün nəinki İlham və Fərzənin, burada yatan bütün şəhidlərin ruhu əbədi azadlıq tapacaq. O gün bütün sevənlər həmin günü ancaq sevinç və xoşbəxtlik içində qeyd edəcəklər. Mən fəxr edirəm ki, Azərbaycanımızın müstəqilliyi uğrunda mənim qardaşım və gördüyünüz bu sədaqətli qız Fərizə bu müstəqilliyimizin bünövrəsində dayanırlar. Digər şəhidlər kimi İlhamla Fərizənin timsalında bizim böyük Azərbaycanımıza
bir sevgi günü. Öz ölümləri ilə ərmağan elədilər bütün Azərbaycan xalqına, bütün türk dünyasına. Bizim gözəl fərizəmiz sübut elədi ki, Azərbaycanda həm sevirlər, həm sevdikləri uğrunda öz canlarını qurban verə bilirlər. Varsa vətən var. Bəli, 1990-cı ilin 19 yanvarından 20-sinə keçən gecə Azərbaycanın müstəqilliyi uğrunda canından və qanından keçən şəhidlər bir daha sübut edədilər ki, həqiqətən də uğrunda ölən varsa vətən var. Şəhidlərin ruhuna ehtiram əlaməti olaraq şəhərin ən yüksək yerində dalğalanan bu əbədi sönməz yanar ocaqca bir daha sübut edir ki, illər, əsrlər keçsə belə Azərbaycan öz qəhrəmanlarını heç vaxt unutturmayacaq və unutturmayacaq. Şəmsiyə Əliqızı, Şəfiqə Dadaşova, Nurlan Məlikzadə, 2 Sahil TV.